Aziz tamaşaçılar, bu Mirak Medya abone olmayı unutmayın. Mən Türbəndəyil Nazim Yaqubovlu. Özüm Xocalı rayonunda məcburi köçkünəm. Hal-hazırda Bərdə şəhərində yaşayıram. Mən həyat yoldaşımdan 2 ildən artıqdır ayrılmışam. 2 ildən artıqdır övladlarımı mənə göstərmirlər. Ancaq bu ayrılıqda mənim günahım olmayıb, mənlik olmayıbdır. Deməli, ayrılığımıza səbəb keçmiş qaynanam və Xocalı rayon icra hakimiyyətinin Cəmilli kənd üzrə nümayəndəsi Qəhrəmanov Ramiz olub. Belə ki, Qəhrəmanov Ramiz, mən deyə bilmərəm Xocalı rayon icra hakimiyyətinin başçısının birinci mavini Vahid Əliyevin və Xocalının deputatı Elman Məmmədovun bu işdən xəbəri var, yoxdur, bilmirəm. Ancaq Qəhrəmanov Ramiz onların adından istifadə edərək mənim keçmiş qaynanama, qaynanamın qardaşlarına və keçmiş qayınlarıma hədə qorxu gəlib, onları təhdid eləyib, onları məcbur eləyib özlərinin mənə deməsinə görə, qaynanamın mənə deməsinə görə ki, dəfələrlə təhdid edib ki, sizin yeznənizdən mənim xoşum gəlmir. Əgər siz qızınızı ondan boşandırmasanız, mən sizin çörək pullarınızı, pensiyanızı kəstirib sizi acından qıracam. İmkan verməyəcəm sizə məcburi köşkün kimi ev versinlər, nə bilim, bu cür hədə, qorxu, təhdid. Bunlar da ona görə dəfələrlə qaynanam gəlib mənim evimə yersiz söz söhbətlər salıb. Mənə deyib ki, sən ya gedib Ramiz müəllimlə münasibətini düzəldib, Ramiz müəllimin dediyi kimi oturub durmalısan, ya da ki, mən qızımı səndən boşandırıb, sənə diri-diri övlad dağı vurub, sənin övladlarını aparıb, sənin qısasını övladlarından alacam. Sənə görə Ramiz müəllim mənim oğlanlarıma ev verməyib, imkan verməyib ev versinlər. Dostlar, deməli, bu 2 il müddətində ilk 6 ayda, 5 ayda mən oğlumu gətirib aparmışam, 2 gündə qalıb yanımda, 3 gündə qalıb. Ancaq son il yarımda, son 1 il 6 ayda mən övladlarımın üzün görə bilmirəm. Bunun da səbəbi odur ki, Qəhrəmanov Ramiz mənim keçmiş yoldaşımın dayılarına, qardaşlarına, anasına, onların Ramizdən hədsiz dərəcədə qorxduğuna görə Ramiz onlara hədə qorxu gəlir ki, siz gərək qoymayasınız ki, Nazim müəllim uşaqların görsün. Mən Nazim müəllimin ailəsini dağıdıb ondan və onun övladlarından qisas alıram. Deməli, mən burdan həmçinin Bərdə rayon icra hakimiyyətinin başçısı cənab Vidadi İsayevə müraciət edirəm. Hörmətli cənab Vidadi müəllim, bilirəm, bu işdən sizin xəbəriniz yoxdur. Ancaq Qəhrəmanov Ramiz əl altdan sizin səlahiyyətlərinizi mənimsəyib. Belə ki, Qəhrəmanov Ramiz Bərdə rayon səhiyyəsinə, Bərdə rayon Palqrinkasını sanki özü idarə eləyir. Deməli, Bərdə rayon Palqrinkasının baş həkimi Mehdi Mehdizadə Ramizin gəlininin dayısıdır. Mənim keçmiş yoldaşım üzvi mənşəli şəxsiyyət pozuntusu, şəxsiyyətin dəyişməsi, şəxsiyyətin psixi qüsur halı xəstəsidir. Bu cür ağır xəstəliyi var. Ancaq Qəhrəmanov Ramiz Mehdi Mehdizadədən hansı vasitələrləsə, bilmirəm indi gəlininin dayısı olduğuna görəmi, başqa vasitələrləmi, hansı vasitələrləsə saxta sağlamlıq arayışı alıb. Üzvi mənşəli şəxsiyyət pozuntusu, şəxsiyyətin dəyişməsi, şəxsiyyətin psixi qüsur halı kimi ağır xəstəliyi olan adama Mehdi Mehdizadə Ramizə görə, Qəhrəmanov Ramizə görə saxta sağlamlıq arayışı verib. Ancaq çox sağ olsun Bərdə rayon prokurorluğu mənim şikayətim əsasında bu arayışa görə, bax bu saxta arayışa görə Mehdi Mehdizadəyə 313-cü maddə ilə cinayət işi açıblar. Bundan başqa, deməli, mənim övladlarımı
qəyyumluqda Bərdər rayon icra hakimiyyəti yanında qəyyumluq və himayəçilik şöbəsində danışdırarkən oğlum Türbəndəzadə Rəsul mənimlə qaldığım bildirdiyinə görə Qəhrəmanov Ramizin tapşırığına əsasən qəyyumluq və himayəçilik şöbəsinin əməkdaşları oğlumun danışığın rəydə göstərməyiblər və deyiblər ki, Türbəndəzadə Rəsulu rəydə yazıblar ki, Türbəndəzadə Rəsulu danışdırmadıq. Bundan başqa Qəhrəmanov Ramiz həmçinin hətta məhkəmə müstəqil bir orqan olduğu halda Bərdə rayon məhkəməsinə də təsir göstərib. Və Bərdə rayon məhkəməsinə təsir göstərərək Bərdə rayon məhkəməsinin hakimi Qamət Əbilov bax bu saxta arayış əsasında Mehdi Mehdizadənin verdiyi bu saxta arayış əsasında bu qədər ananın xəstə olması haqqında bu qədər dövlət sənətin qoyur. Bax, Mehdi Mehdizadənin verdiyi bu saxta arayışa görə mənim iki övladımı bədbəxt eləyərək üzvi mənşəli şəxsiyyət pozuntusu, şəxsiyyətin dəyişməsi, şəxsiyyətin psixi qüsur halı kimi ağır xəstəliyi olan ananın himayəsinə verib. İndi həmin iş Gəncə Apellyasiya Məhkəməsindədir hal-hazırda. Apellyasiya şikayəti vermişəm, hal-hazırda iş Gəncə Apellyasiya Məhkəməsindədir. Bundan başqa, indi əsas problem nədir? Mən övladlarımı görə bilmirəm. Mənim övladlarımla ünsiyyət hüququm var bu barədə. Deməli, Xocalı rayon məhkəməsinin 24 iyul 2020-ci il tarixli qərarı var. Onlar həmin qərardan, deməli, apellyasiya şikayəti veriblər. Gəncə Apellyasiya Məhkəməsinin isə 11 fevral 2021-ci il tarixli qərarı var. Həmin qərar hal-hazırda qüvvədədir və Bərdə rayon İcra və Propasiya şöbəsinə göndərilib. Ancaq Qəhrəmanov Ramiz Bərdə rayon İcra və Propasiya şöbəsinin rəisi Rusif Quliyevə də təsir göstərir. Onunla münasibəti var. Onu da bildirim ki, Rusif Quliyev Bərdə rayon İcra və Propasiya şöbəsinin rəisi işləməmiş. Xocalı rayon icra hakimiyyətində işləyib. Ona görə Qəhrəmanov Ramizlə münasibəti var. Qarşı tərəfi ona görə Ramizin tapşırığına əsasən cavabdeh tərəfi açıq-aşkar müdafiə eləyir. Ramizin tapşırığı ilə oturub durur. Deməli, uşaqlarımı mənə göstərmir. Halbuki, bundan ötürü, deməli, 24 iyul 2020-ci il tarixli Xocalı rayon məhkəməsinin qərarı var və Gəncə Apellyasiya Məhkəməsinin 11 fevral 2021-ci il tarixli qərarı var. Ancaq Rusif Quliyev nə məhkəmə qərarının vecinə almır, nə məhkəmə qərarına diqqət yetirmir, məhkəmə qərarının Əhəmiyyətsiz sayaraq Qəhrəmanov Ramizin göstərişi, tapşırığı əsasında, sifarişi əsasında uşaqlarımla mənim görüşməyimizə mane olur. Mən həmin uşaqların dolanışığı üçün, yaşaması üçün ayda 250 manat aliment ödəyirəm. Bu mənim boynumun haqqıdır, övladlarıma aliment vermək. Ancaq necə olur ki, mən alimenti verirəm, amma övladlarımı görə bilmirəm. Mən 2 ildən artıq da öz övladlarımı görə bilmirəm. Mən bayaq dedim, sifdə əvvəlki 5-6 ayda oğlumu gətirmişəm, aparmışam, oğlum yanımda qalıb. Oğlum mənə dəfələrlə deyib ki, ata, bacıma da, mənə də boğazımıza bıçaq qoyurlar, bizi hədəliyirlər, bizə deyirlər, atanın yanına getsən başınızı kəsəcəyik. Məhkəmədə desən ki, biz atamızı istəyirik, başınızı kəsəcəyik. Bizə qorxulu kino göstərib deyir. Göstərirlər, o kinoda uşaqlar ölür, bizə deyirlər ki, əgər atanızın yanına getsəniz, sizi də heyli öldürəcək. Mənim övladlarıma yəqin ki, işgəncə verirlər. Ona görə də qorxurlar ki, uşaqlarım gəlib, övladlarım gəlib, onların verdiyi işgəncələri mənə danışar, ona görə övladlarımı mənə göstərmirlər. Biz hansı əsrdə, hansı dövrdə yaşayırıq? Azərbaycan demokratik yolla gedən bir dövlətdir. Mən niyə övladlarımı görə bilməməliyəm? Mən kiminsə xoşuna gəldim, gəlmədim. Nəyə görə mən övladlarımdan ayrı düşməliyəm, övladlarımı görməməliyəm? Qəhrəmanov Ramizin xoşuna gəlmirəm deyin. Mən övladlarımın üzünə həsrət qalmalıyam, övladlarım ata həsrətindən, mən isə övlad həsrətindən yaşamalıyam.
Mən bilmirəm Elman müəllimin, Xocalının deputatı Elman Məmmədovun, Xocalının icra başçısının birinci mavini Vahid Əliyevin bu işdən xəbəri var, yoxdur deyə bilmərəm. Ancaq Qəhrəmanov Ramiz onların adından istifadə edir. Bərdə rayon icra və propasiya şöbəsinin rəisi nə məhkəmə qərarı vecin almır, nə məhkəmə qərarına əhəmiyyət vermir, nə yuxarıları vecin almır, nə qanunu saymır. Ancaq Qəhrəmanov Ramizin tapşırıqlarından oturub durur. Mən buradan üzümü tuturam. Ölkə rəhbəri, ölkəmizin prezidenti möhtərəm İlham Əliyev cənablarına, vitse prezident Mehriban xanım Əliyev ya, Ədliyyə naziri cənab Fikrət Məmmədova, sizdən çox-çox xahiş edirəm. Bu barədə tədbir görün, göstəriş verin. Görün Rusif Quliyev niyə məhkəmə qərarın əhəmiyyətsiz sayaraq Qəhrəmanov Ramizin sifarişlərinlə oturub durur. Özdə mən bilirəm ki, yuxarılar 100 dəfə tapşırsa da Rusif Quliyev onların yuxarıların tapşırığına da qulaq asmayacaq, yenə də imkan verməyəcək mən övladlarımı görəm. Mən xahiş edirəm, mənim övladlarımla görüşümü Bərdə rayonundan alıb başqa bir Ramizin əli çatmayan, Ramizin təsiri altında olmayan bir rayona versinlər. Mən övladlarımla mənim övladlarımla görüşməyimi başqa bir rayonun icra və propasiya şöbəsi təşkil eləsin. Mənim balalarımı, mənim övladımın şəkilləri keçib əlimə təzə. Mənim övladlarımı qanını görsə qan ağlayar. 21-ci əsrdə bu, hansı mənim övladlarımı əsir girov şəraitində saxlayırlar. Xocalıda əsir düşən ermənilərə əsir düşənlər mənim övladlarım vəziyyətdə deyil. Çox xahiş edirəm cənab prezident, çox xahiş edirəm sizdən Mehriban xanım, çox xahiş edirəm cənab Fikrət Məmmədov. Bu barədə ciddi tədbir görün, bir ölçü götürün. Bir daha hər birinizə təşəkkür edirəm.